Şirvanda avtomobil idarə etməni itirərək körpüdə olan boşluğa düşüb. Kanal 13 xəbər verir ki, hadisə bugün Şirvan şəhəri Heydər Əliyev prospektində qeydə alınıb. Belə ki, 10XL780 dövlət nömrə nişanlı avtomobil idarə etməni itirərək körpüdə olan boşluq əraziyə düşüb. Ərazidə olan təhlükəsizlik dəmirlərinə çırpılaraq dayanıb və avtomobilin Şirvan kanalına düşməsinə mani olub. Hadisə şahidlərinin sözlərinə görə qəza nəticəsində xəsarət alan olmayıb. Faktla bağlı Şirvan polis idarəsində araşdırma aparılır. Əziz kanal izləyiciləri, hazırda biz Şirvan şəhəri, Şirvan kanal adlanan əraziyəyik. Mercedes markalı avtomobil idarə etməni itirərək burada olan orta yola düşüb. Xoşbəxtçilikdən ortada olan Setka avtomobili Şirvan kanala düşməkdən qoruyub.